2016'dan bəri gözdən əlil oldum. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu səsimi səssiz qalmayasınız. Kanalımıza müraciət edən Ağdaş rayon sakini Ədil Bilalov bildirir ki, birinci qrup əlildi. 2016-cı ildən itibarən hər iki gözünün görmə qabiliyyətini itirib. 250 manat təqaüd alır. Vətəndaş əlavə edir ki, hazırda ailəsi ilə birgə Bakı şəhərində kirayədə qalır və bu məbləğlə ailə dolandırmaq çox çətindir. Ədil Bilalov kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona ailəsi ilə yaşamaq üçün ev verilməsini xahiş edir. Özüm Bakı şəhərində kirayədə qalıram. Qlakoma xəstəsiyəm, birinci qrup əli. Cənab Prezident, sizdən və xanım Mehriban Əliyevə səslənirəm. Çox xahiş edirəm, mənə köməkliyə edəsiniz. Uca Allahımızın və Rəbbimizin lütfu sayəsində onun buyurduğunu əsasən mən bu həyatımı davam etdirəm. Allah Teala mənim bu gözlərimlə aldı, bir xəstəlik verdi. Bu Allahın uca bir lütfüdür və xeyri və şəri Allahdandır. Hər bir şeyin Allahın razıyam. Cənab Prezident, Cənab Ali Başkomandan, xanım Mehriban Əliyevə, sizdən artıq dərəcədə çox xahiş edirəm. Mən birinci qrup əlli olaraq mənə bir otaqlı belə olsa evlə təmin edəsiniz. Sizin sərəncamınızla mənə bir otaqlı olsa bir ev təmin edəsiniz. Mən özüm ailəliyəm, bir uşaq sahibiyəm, kirayədə qalıram Bakı şəhərində. 250 man pensiya ilə ailə dolandırmaq çox çətindir. Cənab Prezident, sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu səsimi səssiz qalmayasınız. Məni bir otaqlı belə olsa evlə təmin edəsiniz.